prezidentdən də bu demək 3-cü dərəcəli medal alır. Bu qədər özbaşınalıq olmaz, bu qədər ədalətsizlik olmaz. Kimə yazır? Respublika prokuroru acizdir bu insanın qarşısında. Neftçala rayon bir qrup sakinləri etiraz edərək bələdiyyə sədri işləmiş Əlbala Səlimovun qanunsuz əməllərindən bezdiklərini, kəndin perspektiv inkişaf fonduna aid torpaqları zəbt etdiyini, bir çox torpaq sahələrini yaxın qohumların adına sənədləşdirdiyini və sakinlərin ev yeri olaraq saxladığı ərazidə isə Muğan 2017 istehsal kooperativ yaratdığını və buna isə aidiyyatı qurumların səssiz qaldığını deyirlər. Sakinlər onu da əlavə edir ki, bu saxtakarlığın başında duran isə Şirvan Bələdiyyələrlə İş Üzrə Mərkəzinin rəhbəri Nizami Hüseynovun dayandığını bildirirlər. Etirazçılar üzünü ölkə başçısı İlham Əliyevə tutaraq onlara köməklik göstərilməsini xahiş edirlər. Daha ətraflı şikayətçilərin özündən eşitək. Bura Neftçala rayonunun Mirsəqulu kəndidir. Bu Neftçala rayonunun Mirsəqulu kəndi Qarabağ. Değerli kadar bizim kendimizin problemi var. Problem de onunla ibarətdir ki, 2018-ci ildən belediye sədri işləyən Səlimov Əlbala Xan Əhməd oğlunun qanunsuz əməlləri yerə göyə sığmır. Deməli, kolxoz islahata gedəndə bu gördüğünüz bu torpaqların hamısı perspektiv inkişaf fondudur. Bu torpaqların hamısı sağlamışıq perspektivdəndir. 63 hektar perspektiv inkişaf fondudur. Biz saxlamışıq bunları cəmaatçının ev yerləri. Səlimov Əlbala 20 ildir bu yerlərin hamısını əkir, nətər lazımdır. Güya bura kooperativ yaradıb. Deməli, Muğan 2017 istehsal kooperativ yaradıb bu. Amma əslində bunun kooperativi 5 nəfər adamla yaradıb. Sənəd, deməli, öz torpaqlarında, pay torpaqlarında 2 qayınının bir batısı oğlunun, bir qonşusunun, bir də özünün. Gətirib, yapışırıb bura, 20 ildir bizim perspektivli inkişaf fondumuzu zəbt eləyib. İldə də öz dediyinə görə buradan hər il 50 min manat xeyir götürüb. Burada 1 milyon pul eləyir 20 ildə. 1 milyon puldan 1 manat da lazımı nə yerli bələdiyyənin büdcəsindən nə də heç yana köçürməyib. Bunun barəsində keçən il dən başlayaraq mart ayından 20-ci il mart ayından bu gündə deməli iyulun 3-üdür. Yazmadığımız, demədiyimiz, şikayət eləmədiyimiz oran qalmayıb. Bütün orqanlar elə bilsəm Səlimov Əlbaldan ya qorxurlar ya da gözləri kölgəlidir. Bu iki səbəbdən biri ola bilər. Nə qədər yazırıq, heç kim baxmır. Nə qədər 73 deməli ədəd məktubla, telegramla müraciət eləmişik. Prezident aparatına tutmuş, DTX-dan tutmuş. Respublika prokurorundan tutmuş, Daxili İşlər Nazirinə tutmuş, hər yeri müraciət edilir. Bu adama bu ölkədə gücü çatan yoxdur. Perspektiv inkişaf fondunuz sağ da ev yeridir, sol da ev yeridir. Deməli, perspektiv inkişaf fondunun düz mərkəzində Əlbala öz oğlunun adına 9 hektar sənəd hazır. Biz də hara yazırıq, bütün bizə cavablıları olur ki, göndəririk sizi, deməli, Ədlər Nazirliyinin, deməli, Şirvan Bələdiyyələrlə İş Mərkəzinin rəhbəri var, Nizami Hüseynov. Onun üstünə göndərirlər. Bütün saxtakarlığı da, bütün özbaşınalığı da eləyən Nizami Hüseynov olub. Nizami Hüseynovun idarəsinin əlinə Səlimov Əlbala bu torpağı təyinatını dəyişib, mərkəzdə yenə deyirik ki, perspektiv inkişaf fondunun mərkəzində oğlunun adına torpaq götürüb, indi cəmat bu torpaq, deməli 9 hektar adı ilə də ancaq əslində 15 hektardır bunlar. Hamısı 15 hektar torpağı, deməli 63 hektar perspektiv inkişaf fondumuzu 20 ildə əkməyi azlıq eləyir. Deməli 18-19-cu ildə də yenə oğlunun adına düzəldi. Bu tamahkar gözü pıldan, torpaqdan doymayan adam gətir kətdə bu başımızda boynurdu. Çünki bu qabaqcıl fermerdir. Prezidentdən də bu qabaqcıl fermer olduğuna görə deməli 3-cü dərəcəli medal alır. Bu qədər özbaşınalıq olmaz, bu qədər ədalətsizlik olmaz. Kimə yazır? Respublika prokuroru acizdir bu insanın qarşısında. Kimə yazırıq? Xeyri yoxdur. Dəfələrlə zəng eləyirik. Deməli 161-ə gün ərzində bir dəfə cavab versən yayılır. 70 nəfər adamın imzası ilə 73 ədəd məktub və telegrama göndərmişik. Bir də gücümüz var çatır ki, 2 ay bundan qabaq bu adamı deməli işdən uzaqlaşdırmış. Bələdiyyə sədrini ancaq oturub yenə orada
Köyünə hamam, köyünə tas, icra hakimi. Mirəsən Seyidov, tədbir görmək istəyir Səlma haqqında çox şikayət olduğuna görə. Ancaq yuxarıdan bunun möhkəm dayaqları olduğuna görə Mirəsən Seyidovun özünə də təzyiqlər eləyirlər ki, Səlma Vəlibəlinə işin olmasın. Xahiş edirəm, yenə bu öz başının Nağıbaxta kim gedəcək? İl yarına yuxarıdır, bizim gecəmiz, gündüzümüz yoxdur. DTQ-ya çağırıblar, getmişik. Deməli, Respublika prokurorluğuna çağırıblar, kollektiv çağırıblar, getmişik. Daxili İşlər Nazirliyinə çağırıblar, getmişik. Prezident aparatına deyiblər, getmişik. Belə mümkünatı yoxdur. Bu adam üçün, bu ölkən qanuna heç bir adəti yoxdur. Olub ermizdən torpaqlarımızı, da bunun nə vaynası var? Erməniyə şükür, ermənidən betərdir bu. Deməli, 364 hektar torpağımızı, pay torpağımızı satıb Şorsulu cəmaatına. 30 hektar kolxozdan qalma göl yeri torpaqların satıb bacısının qaynoğluna. 9 hektar burada 15 hektar torpaqdır. 9 hektar adıyla özəlləşdirib oğlunun adına bunu. Sonra 60 hektar bidi, 50 hektar bir, 110 hektar torpaq sırf taxıl yeri torpaqlar özəlləşdirib oğlunun adına. Cins fermanın yerin 1000 başlıq tövli ilə özəlləşdirib oğlunun adına. Qoyun ferması 10.000 baş qoyun saxlanan fermanı hektarı da var, yeri də örüş sahəsi ilə bir yerdə özəlləşdirib öz adına. O biri ferma qoyun fermasını qalxozdan qalma verib bacısı oğluna. O biri qalxozdan qalma fermanı verib bacanağına. Bu özbaşınalıq nə vaxtacaq edməlidir ki? İcra hakimi qorxur ondan. Rayonun rəisi, polis rəisi qorxur ondan. Rayonun baş prokuroru qorxur ondan. Rayonun məhkəməsi qorxur ondan. Neftçalar rayonu deyir, mən Neftçalar rayonunun prezidentiyəm. Gedin hara şikayət üzrə. Biz dövlətin başçısına, dövlətə rəhbərlik edən insanlardan xahiş edirik bizə kömək eləsin. Artıq dərəcədə xahiş edirik. Bu öz başına qədər son qoysun.